Balakəndə narkotiklərin satışı ilə məşğul olan qonşuları polis tutub. Keçirilən əməliyyat zamanı əvvəlcə Zaur İslamov və Məhəmməd Cəyiyev saxlanılıb. Daha sonra rayon sakini Harun Laycov yaxalanıb. Şəxsi axtarış zamanı onlardan qurudulan marixuana götürülüb. Məhəmməd Cəyiyevin evindən axtarış zamanı isə əlavə 1 kilogramdan artıq marixuana tapılıb. Dindirilmə zamanı hər 3 şəxs həmin narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiklərini etiraf ediblər. Qonşuda yaşayan Məhəmməd adlı şəxsdən 50 qram marixuana alıb, onu karapkası 30 manata qonşuda yaşayan Harun adlı şəxsə satmışam. 200 manat qazanc əldə etmişəm. Onun da kətənə toxumu qoydum. Mal örüşü sahəsində kanalın yerində. Əkdim, becərdim, 3 dənə ağacı gətirdim evə. Gətirdim, qurutdum, verdim satışa. 55 qram bir verdim. İki karapka da bir.